Talih herkese bir cür yazı yazar. Yazdığını heç kimle məsləhətləşməz. Öz bildiyi kim eləyər. Kimisinə şahənşah həyatı, kimisinə təqir həyatı yaşadar. Şikayətlənənlər çox olar, amma heç kim onu mühakimə etməz, edə də bilməz. Onun seçimini heç kim dəyişə bilməz. O istədiyini seçər. Bugünkü qəhrəmanımız da seçilənlərdəndir. Minlərlə insan arasından seçilən Həsənov Elvin Çingizovlu. Tale onu şəhidlik zirvəsinə ucaltmaqla seçilmişlərdən etdi. Elvi 1994-cü il 24 aprel Sumqayıt şəhərində anadan olub. 7 yaşında məktəb, 34 nömrəli məktəbə gedib. Çox savadlı uşaqdı, bağçaya getməmişdi. Amma evdə o birinci sinifə gedəndə artıq o evdə yazmağı, oxumağı bilirdi. Uşaq vaxtı mənim yanımda olurdu uşaq. Gələrdi bizə, gedərdi, həmişə anasına deyirdi ki, mən babamın yanında gedirəm. Babam yaxşıdır, babam mənə yaxşı baxır. Həmişə deyirdi ki, baba, mən yekəlim hərbiyə haçan gedəcəm, deyirdim, baba, yaşın tamam olanda səni göndərəcəklər hərbiyə. Elvin uşaqlıqdan bizim yanımızda böyüyübdü. Demək olar ki, balaca qardaşımız kimi görürdü onu. Həmişə çox sakit, tərbiyəli, çox bilikliydi, savadlıydı. Məntiqli suallar verirdi, məntiqli cavablar axtarırdı ona. Həmişə öz yanımızda olubdu. Demək olar, bizdən ayrı, ata-anası başqa bir ölkəyə gedəndə də bizim yanımızda qalmışdı. Bizdən ayrıla bilmirdi. Yaxşı uşağıdır, sakit uşağıdır, çox mehriban uşağıdır. Acı bir yerə gedəndə mənsiz qalmırdı. Anası Qazaxıstana getdi, o mənə görə oradan qayıtdı, gəldi, ağladı ki, nənə sənsiz qala bilmirəm. Ata ki var, evin dayağı, ailənin sığınacağıdır. O ki vaxtsız getdi, ailə başsız, ev sahibsiz qalar. Bu vaxt evin qadınına, uşaqlarına yük düşər. Bircə atanın çiyinlərinə aldığı yükü ailənin hər üzvü çəkməlidir ki, bu yükü bir az da olsa yüngülləşdirmək olsun. Çingiz kişi də vaxtsız dünyasını dəyişir. Bu vaxt Elvin başa düşür ki, bugündən ailənin bütün qayğıları onun üzərinə düşür. Ailənin bütün qayğılarını öz üzərinə götürməklə evin uşağı yox, böyüyü olur. Əslində onun adını mən qoymuşdum. Mən məktəbə təzə qəbul olanda uşaq anadan olmuşdu. Bir neçə soruşdum rəfiqələrimdən ki, ad lazımdır, bacımın oğlu olubdur. Bir siyahı tutmuşduq, nəsə bu ad çox xoşuma gəldi. Gəldim də evdə bəyəndilər, elə uşağın da adını Elvin qoyduq. Böyük qardaşımın adı Elçin idi, dedik bu da Elvin olsun elə. Məktəbə gedib gələrdi, həmişə anasını yanına, anası deyirdi ki, get babana gör, bir də görürdün. Gəlir babasının yanına, babasını görməyə. Başqa uşaqlara qoşulmazdı. Öz xarakteristikası, öz əxlaqı çox təmiz idi uşağı. O körpə uşağıdır. Onun bir o qədər biz əzabla, əziyyətlə saxlamışdım onu. Bir o qədər onun oyuncağı zadı olmayıb o uşağın. Bir iki dənə maşını olurdu, iki dənə tapançası olub o uşağın. Başqa oyuncaq qalırdı qıraqda, o uşaq üstünlük verirdi tapançaya. Onu bəlkə də 5-ci sinifə qədər onu əzizləyib, onu saxlayırdı.
Sonra biraz yaş getdikcə də hər dəfə maraqlanırdı. Fikir verirdim, kim hərbi xidmətdən qayıdır, gedir ondan maraqlanır. Silahların adları ilə maraqlanır. Birinci sinfə daxil olarkən diqqətimizi özünə cəlb etdi. Ağrıyana davranışı, sakit və mənalı baxışları ilə müəllimlərinin və şagirdlərin məhəbbətini qazanmışdı. Özünü elə aparırdı ki, ona heç bir irad tutmaq mümkün deyildi. Dərslərinə də həmişə hazır gəlirdi. Sakit təbiətli oğlan idi, düşüncəli idi, həmişə düşünüb sonra danışırdı. İstədiyim bu uzun illər ərzində şagirdlərim çox olub, sinif rəhbəri olduğum uşaqlar çox olub, amma Elvin sıradan biri olmuyor. Elvin təkcə mənim yox, ona dərs deyən bütün fən müəllimlərinin nəzər diqqətini cəlb edib yaddaşlarda qalan oğlan olub. Az yaşı ilə çox böyük dərrakə düşüncəyə malik edir. Vətən, işğal, ana, ata, valideyn onun üçün ən önəmli şeylər idi. Bunu inşa yazılarında da fərqləndirildi. Həmişə o danışırdı ki, mən işləyəcəyəm, vətənimə xidmət edəcəm. Əskərlikdə də deyirdi ki, mərd qabaqda gedən bir oğlan olmalıyam ki, mən vətənimi müdafiə edeyim. Bugün heç kim dərsə gəlməyib. Bircə Elvindən başqa. Bəlkə narahat ruhu tək qalmaq istəyir. Gəlib əyləşib partasında. Özü də gülü ilə. Görəsən, hansı müəlliminə gətirib o gülləri? Niyə bir cüt güllə gəlib? Suallar çoxdur. Bütün cavabları Elvin özü ilə apardı. Səssiz, səmirsiz. Sinifdə biz ədəbiyyat dərslərində hikmətli atalar sözlərindən, aforizmlərdən bir yazıb qoyurduq lövhədə və deyirdik bunun açıqlamasını kim yozumu necə verə bilər. O gözləyirdi ki, bütün sinif yozumu desin, sonda özü desin. Həmişə də qalib olurdu. Gündəlik yazırdı, mən sinifdə uşaqlara demişdim, hər birimizin gündəliyi olsun. Bugün bax bu kitabda onun gündəliyindən çox gözəl epizodlar, əskərlikdə də tamamlayıb onu göndərib. Onu sinifdə imla yazdırdım o gündəliyində verdiyi mətnindən. Bütün uşaqlarda olmayan müəyyən belə seçilən cəhətlər var idi. Belə bu uşaq elə bu anadan bu cür doğulmuşdu. Söz o atasını itirmişdi. Yəni mən deyirdim ki, elə bir sən bir dəfə böyümüşsən, sonra uşaq olmuşsan. O belə bir uşaq idi. Elə bir dəfə elə bir həyatı keçib gəlmişdi o. Bir şey olurdu məsələn, elə bir bu eləməlidir, bu qabağa getməlidir, bu eləməlidir. Hər şeydə özün bozunu bilirdi bu uşaq. Hər dəfə mən məktəbə çağıranda bir həyəcan keçirirdim, görəsən Elvin necə olub, neyinib ki, məni məktəbə çağırırlar. Hər məktəbə gedəndə müəllimə mənə sevinə-sevinə qabağıma gəlirdi ki, sizin övladınızla mən fəxr eləyirəm ki, belə övlad böyümüsünüz. Bir tədbir var idi bugün, bu tədbirin yekun sözünü Elvin vurdu. Şəhidlər haqqında bir inşa yazılmışdı. Elvin orada qeyd eləmişdi ki, mən adi ölümü yox. Mən elə bir ölümü istərdim ki, şəhid olum. Orada isə ağlıma gəlməzdi ki, Elvin yəni qabaqcadan bunları hiss eləyir.
çox fərqli uşaq idi. Uşaq yaşlarından namaz qılmağa başlamışdı, məscidlərə gedirdi o. Biz hərdən buna görə çox narahat olurdu. Ancaq o deyirdi ki, yox, düzgün bir yol seçmişdi özünə, idmana gedirdi. Namazını vaxtı-vaxtında qılırdı. Cəhə namazını da mən almışdım ona iki dəfə. Elvin həyatın hər üzünü görmüşdü. Necə deyərlər, bərkə boşa öyrəşmişdi. O həyatın çətin sınaqlarında necə davranmaq olduğunu çox yaxşı bilirdi. Bilirdi ki, belə günlərdə bir insanı darda qoymasan, o insan sənin ömürlük dostuna, arxa dayağına çevrilər. Mən də bəlkə sənətlə məşğul olurum. Hələ təzə-təzə məşğul olanda Elvin də bizlə bir yerdə otururduq. Qafiyələrlə deyirdi, o ən çox vətənpərvərlikdən əsasən belə. Ondan da bilinirdi. Çox vətənpərvərlik, yəni istəyi ancaq vətən, müharibə, döyüş. Arzular belə döyüşdən ancaq olsun. Biz Elvinə demək olar ki, babası saxlayıb, nənəsi saxlayıb, böyüdüb, boya-başı satırıb. Ancaq demək olar ki, Elvin gecə-gündüz oxuya-oxuya qaçıb işləyib, çörək pulu gətirir. Və onun da çox güman ki, hamı kimi yeganə arzusu oydu ki, mən əsgərlikdən sağ-salamat dönüb, anama, bacıma qayğı göstərim və işləyim, halal zəhmətlə işləyim ki, anamı, bacımı saxlayıb. Elvin bizə gəlmişdi 2009-un yay ayında, cavaz uşağı ilə, balaca uşağı ilə. Bu oyunun buxuna görə işə qəbul eləmədim, amma çıxanda sual verdim ki, sən nə üçün işləyirsən, qayıt ki, ailəmə kömək eləmək üçün. Bu söz, yəni o yaşda böyük bilən insana, belə insan var ki, gəldi işləmək ki, nə üçün işləyirsən, geyim üçün, paltar üçün, şəxsi tələbat üçün, amma sırf öz ailəsi üçün işlədiyi üçün tüm gəlişdə. Öz anası ilə də o bir rəfiqə kimi idi, yəni öz sirrini ona verirdi. Çünki o uşaqlıqdan elə böyütmüşdük ki, nə problemin olsa, gəl ailədə paylaş bizlə. Dayısına, xalasına, bütün sirlərini danışırdıq. Hay ana, neyinirsən? Yorğan beşey salıram, balam üçün. Ana, başa düşə bilmirəm. Mən qızam ki, mənə yorğan döşəyə cehizli qoşursan. O nə deməkdir, ay bala? Qız ya oğlan, fərqi nədir? Bütün anaların arzu kamı var. Mən də arzu kamla yorğan döşəyə salıram ki, balam toy eləyəndə yorğan döşəyə hazır olsun. Bu indi qanundur, indi olmasa olmaz da. Qanun niyə olur, ay bala? Və bütün analar yorğan döşəyə salırlar, mən də yorğan döşəyə salıram da. Onda sən çox tələsmə. Mənim evlənməyimə hələ çox var. Bəs axı eşitmişəm, istədiyim var. Yox, ona elə şey yoxdur. Kim deyib onu sənə? Utanma, de görüm. De görüm, ürəyin kimdədir? Ana, o sözü sənə kim deyibsə, elə özündən soruşdu, o kimdir, kimlərdəndir. Gözlərin gülür, ey uşağam mən. Deməli, var da. Qoy əskər gedim, gəlim. Özüm sənə deyərəm kimdir. İndi gedək, qızın barmağını bir dənə üzüyü taxaq. Sonra evlənərsən də. Ana, bu əskərliydi. Bilmək olmaz necə olar. Odun alovun içindəsən, həmişə atışma var. Qoy, gedim, gəlim sonra. Ağzından yel alsın, ay bala. Qanımı qaratdın. Dur, dur get, dur get, dur. Dur, işimi görüm. Ya sən dedin ki, yorğan döşəyə salırsan, hə? Hə, arzukamdan yorğan döşəyə salıram. Senin balığımdır mənim. Elvin atasını itirməklə həyatın sərt üzünün şahidi oldu. Bu sərtlik onda müstəqil qərarlar verməyə sövq edirdi. O bir gün başa düşdü ki, bacısını, anasını tək deyil, bütün Azərbaycan qadınlarını qorumalı, onların rahat yaşaması üçün əlindən gələn etməlidir. Odur ki, hərbi xidmətə yollanmağa qərar verdi.
o əsgərliyə yollanarkən sevinci yerə göyə sığmırdı. Elvin aprelin 20-si axırıncı imtihanım verdi, diplom imtihanı. 29-u diplomunu almamış yola saldım. Onu mənə hərbi komissarlığa aparanda elə bir mənim ürəyimə dalmışdı əsəm. O mənə baxır, mən ona baxıram, necə ağlayıram. Elə bilirdim ki, itirirəm elə orada Elvini. Avtobusa mindirəndə gözü qalıb məndə. O qədər şirin dili var idi o uşağın, o qədər şirin dili var idi, ciddi uşağıdır. Amma şirin dildi uşağıdır. Baxır avtobusda, o mənə baxır, mən ona baxıram. Elə bir dənə də onun bir şirin sözü var idi, ay qurban olum sənə. Ağlama, başı ilə mənə belə-belə eləyir ki, ağlama. Polis olmaq da istəyirdi, bayanlı da olmaq istəyirdi. Ancaq həmişə fikri hərbidə idi, hərbiçi olmaq. Bu əskəriyə çox sevinə-sevinə getmişdi. Belə bir arzusu neçə illərdir ki, bu ancaq o yol gözləyirdi ki, haçan bu əskərliyə gedəcək. Elvin əskərliyə getmək istəyəndə qohumları məsləhət görüblər ki, getməsin. Çünki atası rəhmətə getdiyindən ailənin ondan başqa sığınacağı kişi yox idi. Evin tək oğlu olan Elvinin hərbi xidmətə getməyi heç kimin ürəyindən olmasa da, o artıq qərarını vermişdi. Martın 4-dü. İkimiz getdik bayankomata. Dedi ki, gedək, iki ay qalıb da ana, məktəbi qutarıram, qoy, imtihanı verən kimi mənə aparsın. Nəsə getdik ikimiz, orada sual verdilər, nəsə şikayətin, kəndin nəsə problemin, xəstəliyin. Əynindən kurtkasını soyundu, atdı mənim üstümü, dedi, mənim xəstəliyim yoxdur, girdi komissiya otağıma. Gəldi martın 17-si, çağırış gəldi. Əsker yola salan günü və mən özüm də orada olmuşam, bir yerdə yola salmışıq və onun necə həvəslə əskərliyə getmən, mən o bütün o dostları hamı şahiddir ki, necə həvəslə gedirdi ki, yox, mən gedirəm əskərliyə, döyüşə gedirəm. Mən çox fərəhlə sevinirdi ki, mən gedirəm torbaqlarımızı qorumağa. Elvin əskərliyini başa vurduqdan sonra könüllü hərbi qulluğunu davam etmək istəyirdi. Amma bu arzusunu da həllik ertəliyirdi. Çünki o özündən əvvəl bacısını düşünürdü. İstəyirdi ki, bacısı təhsil alsın. Sonra öz arzusunu həyata keçirsin. Elvin həmişəki kimi özünü ən sonda düşünürdü. Heç belə elə bir ki, hərbi xidmətdə deyildi, o qədər razı, rahat, demir, üç dəfə məzuniyyətə gəlmirdi. Günüm o qədər xoş keçir, gedirdi yanına, o qədər fəxr eləyirdi, yəni o ön cəbhədə olmağı ilə həmişə fəxr eləyirdi. Elvin gələcəyi fikirləşirdi, işə düzəldi, nəsə özü qazanç qazanırdı, evi dolandırırdı. Dedi, anada bizim çətinliklərimiz geridə qaldı. Gedərəm əsgər, gələrəm, problemlərimiz olmaz. Gələcək arzuları o idi ki, əsgəri qutarıb gələcək. Mən ancaq anam var, bacım var, onları işləyib saxlamalıyam, işə girməliyəm, ev almalıyam. Arzuları o idi ki, dedi, mən yoldaşların arasından çıxmayayım, mən gəlib işləyib ev alacağım. Necə lazımdır, işləyəcəm. Arzum o idi ki, gəlin. Oxumağımı da davam eləyəcəyim. Qohumları Elvinin yanına gedəndə
alahval tutarken Elvin yalnız her şeyin yolunda olduğunu deyirdi. Evin tek oğlu olduğundan dayıları onun ön cəbhədə deyil, arxa cəbhədə xidmət etməyini məsləhət görəndə Elvin onlara məhəl qoymur. Ancaq ön cəbhədə qulluq edəcəyini təkidlə bildirirmiş. Dediyini etdi. Elə ilk və son yarasını da posta olarkən aldı. Elvin baxıb dayılarına bizlərə ki, biz işin edib ki, döyüşlərdə iştirak eləmişik. Elvin də bir növ ondan da tərbiyə alıbdır ki, mənim dayılarım, qohumlarım namısı döyüşlərdə iştirak eləyibdir. Erməniyə qarşı vuruşublar. Özü dəfələrlə babası gedib demişdi ki, Elvinə ki, bəs sən tək uşaqsan, tək uşaq deyəndə tək oğulsan, bəs sənin yeri bir dəyişirlər. Elvin həmişə mübarizə aparmış ki, yox, mən ön cəhbət olacaq. Ön cəbhədə də qulluq eləməyinin həmişə fəxr eləyirdi. Biz zəng eləyəndə deyirdik ki, ehtiyatlı ol, belə çox əsəbləşirdi ki, məli söz deməyin, mən uşaq deyiləm. Üç dəfə məzuniyyət vermişdi, gəlməmişdi və dedi, yəni günüm xoş keçirdi. Əsgər Həsənov geyindiyi hərbi geyimlə çox öyünürdü. Hərbi formanın məsuliyyətini anlayan Elvin onun əzəmətini də başa düşürdü. Ürəyinə dammışdı ki, geyindiyi forma yaxınlarının başını uca tutmaqda ona yardımcı olacaq. Çox həvəsli idi. Hər gün təklif eləyirdim də, ona belə deyirdi, yox, nənə, sən məni yaxşı başa düşürsən, vətənə xidmət eləmək lazımdır. Deyirdim, tək uşaqsan da, sən belə ana, ailə başçısı yoxdur, həm atasan, həm oğulsan. Yox, vətənimə xidmət eləməliyəm. Əskərliyə gedəndən sonra çox dəyişmişdi əslində. Biraz oradakı vəziyyəti, yəni düşmən tapdağında olan torbaqlarımızı görüb pis olurdu. Həmişə deyirdi, mən kənardan səngərin içindən baxıram, o gözəl torpaqlarımız düşmən tapdağı altındadır. Deyirəm, haçan mən o dağlara gedəcəm, rahat biz gəzə biləcəyik orada. Aqressiv olmuşdu biraz. İlin fevralın 9-u idi, tanımadığım nömrədən zəng gəldi, açdım ki, dayım mənəm Elvindir, bəs 2 saatdan məzuniyyətə gəlirəm, evə çatacam, bəs evdəkilərə demədim ki, əziyyət çəkməsələ, narahat olmasa, mən də dedim, lab yaxşı eləmsən, içəri girəndə hiç tanımadı, o qədər dəyişmişdi, böyümüşdü, belə girən kimi birinci anasının qucaqları var. Gird içəri məni qucaqladı, sıxıb özünə, qucaqlayır məni, öpür başım qoyur çiğnimə. Nəsə keçdi, oturdu, səhərisi gündü, səhər-səhər ayılıb. Amma mən qala bilmirəm burada, vay, enni biletimi bir qayıdıram. Mən damayam, dözə bilmirəm, dedim 10 günlük gəlmişsən, heç olmasa istirahat elə. Vay, enni biletin istəyətdim evdə. Yarım yaxan oğlum. Çok sağ ol. Hoş geldin. Hoş gördük. 5-10 gündür gəlmirsən. Özü vəziyyət versən. Gedib dincəlsənə. Yox, ay dayı. Mən olmasa bu bağa kim baxar? Bir də ki, iş insanı cəhəlidir. İş insanı möhkəm edir. Mən möhkəm olmalıyam ki, bayrağımızı hər yerdə ucalda bilim.
Ucalt oğlum, ucalt. Dayı, ben istəyirəm ki, əskərliyim bitən kimi hərbiçi olun. İstəyirəm ki, bayrağımızı aparıb Qarabağda sancın. Bu fikir hardan gəldi sənin beynivə? Hə, dayı, mən çox düşündüm və qərara gəldim ki, hərbiçi olacaq. Biz fikirləşirdik ki, sən ümumiyyətlə əskərliyə getməyəsən. Amma sən əksinə qalıb həmişəlik qulluq eləmək istəyirsən. Niyə axı, dayı? Niyəsini məndən yaxşı bilirsən? Atan rəhmətə gedib. Bacınla ananın tək ümidi sənsən. Onları başsız qoyub hara gedirsən? Mən onları da düşünmüşəm, dayı. Bir də ki, bu vətən tək mənim anam bacım deyil. Mən bu vətənin bütün analarını, bütün bacılarını, bütün oğullarını, bütün uşaqlarını, körpələrini qorumalıyam. Bir də ki, mən bazımı oxuturub sonra gedərəm. Belə düşünməyin yaxşıdır. Amma sən bizi də başa düş. Sən əsgər getsən, biz səndən də, onlardan da nigaran qalacaq. Düzdür, dayı, mən də nigaran qalacam, amma fikrim qətidir. Mən hərbiçi olacam. Nə deyim? Anan sənin fikrini bilir? Yox, hələ deməmişəm. Bir də ki, məncə indi bilməsi məsləhət deyil. Nəyi bilmək məsləhət deyil? Nə olub, hə? Yenə nə gizlədirsiniz məndən? Heç ay, bacı. Kişi söhbətidir. Sən qarışma. Yox, bayaq deyirsiniz ki, indi deməyik, sonra deyərik. Hə, ana? Nəyi demək istəyirsiniz? Nəyi sonra deyəcəksiniz? Ana, sonra deyərik. Özüm sənə sonra deyərəm. Yox, yox, yox. Mənim rəyim partiyar. Nə lazımdır, indi deyin. Tez olun. Yaxşı. Ana, mən istəyirəm ki, vətənə xidmətimi qutardıqdan sonra qalıb orada hərbiçi olun. Nə? Sən məni öldürmək istəyirsən, ay oğul, hə? Mən hələ indi sənin sənsizliyinə dözə bilmirəm. Sonra istəyirsən gözləyə-gözləyə qalım, hə? Bu nə danışır? Ana, mən səni də, bacımı da düşünmüşəm. Mən bacımı oxudurub sonra... Bunun sonrası, indisi yoxdur, bildin? Biz niyə yiyəcəyik sənsiz? Ana, axı bu məsələ niyə şişirdirsən sən? Biraz səbirli ol, ay bacı. Bu ki bir şeyi başına yeritdi, eləyəcək, eləyəcək mənim bu Elvinim. Mən öz oğluma bələdəm də. Ana, mən də sənə bələdəm. İndi mənim anam qəşəng pür rəngi çay dəmir. Söz qat, araya, söz qat. Düz deyir də. Səhərdən danışmaqdan dilim ağzım quruyub. Doğrudan bir pür rəngi çay olsaydı. Eləyim, başınızdan eləyim mən, başınızdan eləyim. Mən səni heç başından eləyərəm. Sən anaların ən gözəlisən, ən şirinisən. Salanda bu məni qucaqladı. Mən də bana qucaqladım. Gözü qaldı, elə bir bilirdi ki, üşü gedib qayıtmayacaqdı. Bu məni qucaqlayıb, mən bunu qucaqlamışam. Baxırıq bir-birimizə. Qucaqlayanda da insanı bizə belə nəfəs ala-ala öpür adamı. Qucaqlayır, iyiliyir, məni öpür. Gedib maşına mindi, maşına mənə də gözü qaldı, daldı məndə. Son sözümü dedim ki, ehtiyatlı ol, az qalıb vaxtı var, gələcəksən. Dedi ki, Simət xala. Allah nə yazıbsa olacaq, ancaq vətən də bizi gözləyir, vətən bizi səsləyir. Son sözdə oldu ki, mən getməliyəm, ora məni çəkir, elə bir o dağlarda mən böyümüşəm. Məzuniyyət başa çatanda apardım hərbi hissiyə. Posta qalxan deyil, arxada maşın deyilə əl ilədi. Sonuncu görüşümüz oldu. Novruz ərəfəsində hamının başı bayrama qarışır. Kimisi evinə bazarlıq eləyir, kimisi şirniyyatlar bişirir, kimisi də ev eşi təmizləyir. Elvinin qadın qohumları bolluca şirniyyatlar hazırlayırlar ki, ona göndərsinlər. Amma bu onlara nəsib olmur. Çünki martın 17-si artıq ailənin bayramına yasa çevirəcək bir xəbər gəlir.
Dedim saat 1'e kalmış şehit olmuştu. Onun için o an kimi dediğin atışmaydı, ermeniler hücuma kesmişdi. Elbinde onlara cevap ateş açıldı. Ve hemen vaxtı hiç gözlenilmeden birden sağ taraf gözünün altından güllerle vurmuştu. Komandirleri de müsahibə verəndə deyirdi onun üçün adidir. Elə bir ki, adi bir şey bilir, o çıxır qabağa, çıxır yuxarı. Döyüş vaxtı qorxulur, ən ağır silahı daşıyır. Atışma zamanı deyirdi, ən ağır silahı yerin götürür, qabağa gedir. Elvin ömrünün bahar çağında bu dünya ile vidalaşdı. Sakitçe üst tuttu o dünyaya. Ürəyində hansı niskili, hansı arzuları apardı, onu bilen olmadı. Bircə hamı onu yaxşı bilir ki, Elvin özü ilə bir ailənin, nəslin sevincini apardı. Yanına gedəndə o hərbidən mənə nəsə verirdi gətirməyə. Bir gün nəsə bir hərbinin bir corabın, hər bir gün bir əşyasım, amma apar bunu yadigar saxla, mən də gətirirəm. Elə oldu 7-ci ayında Elvin getdim, bir də gördüm ki, nəsə cibindən çıxartdı bir dənə bloknot kitabçadı. Dedi, bunu apar, davamı sən yazarsan. Belə baxdım, dedim, nədir? Dedi, apar yazarsan. Bir dənə vərəqini açdım belə vərəkləyəndə. Baxdım, nəsə orada şeirləri var idi, şeirlər kövrəldim, gözlərim doldu. Dedim, onu niyə yazmışsan, Elvin, bu nədir? Dedi ki, apardı, davamı sən yaz, mən də yazmayacam. Elvin'in anası onun paltarlarını həvəslə yuyurdu. İndi isə o geyimləri heç yumaz. Axı hər paltarda Elvin'in ətri qalıb. Onu qoxladıqca ciyər parasını yada salar. Cənnət qoxulu oğlunun ətrini bu geyimlərdən alır ana. O geyimlərlə yatıb, o geyimlərlə durur. Əsgəridə olanda 8 martda Zəngəyə təbrik eləməyi, bir də ad günüm olan günü Əsgəridə idi, oradan Zəngəyə təbrik eləmişdi. Elvin olsa hər bir şey xatirədir. Ən çox da onun bir şey mənim gözüm qabağından getmir ki, məsuniyyəti qutarmışdı, getirdi də. Axırın zəhdə olub baxanda onun üzü yadımdan getmir, gözüm qabağından getmir. Elvinin yoxluğun heç nə əvəz eləmir bizim üçün. Ancaq biz elə bilirik ki, niyə hər an yanımızdadır. Nəsə elə hiss eləyirik. Uşaqlarımıza da onu canlı kimi danışırıq. Deyirik, göydən baxır bizə. Mən öz körpə oğluma həmişə deyirəm ki, Elvin ölməyib. Elvin bizə göylərdən baxır, həmişə bizim yanımızdadır. Səhər duranda yuxudan qapını örtürəm, gəlirəm bu şəkillərin qabağında, sabah xeyir deyirəm. Sonra başlayıram, danışıram, ağlayıram. Bugün Həsənovlar ailəsinə təsəlli vermək çox çətindir. Çünki heç bir təsəlli onlara Elvini qaytara bilməz.
onun yoxluğu bir dağ olub çəkilib onların sinəsinə. Bu dağı da dözmək olmur. Fəxr etmək hissi müthiş bir hissdir. Onu pulla, var dövlətlə almaq olmur. Onu qazanmaq lazımdır. Qazanlar bu his insanı göylərə ucaldır. Başını hər yerdə uca edir.